Bura hər daşı, divarı keramikadan müxtəlif əl işləri ilə bəzədilən Mir Teymur Məmmədovun yaşadığı evdir. Amma adi ev deyil, sanki bənzəri olmayan muzeydir. Bütün bu əl işlərinin müəllifi isə onun özüdür. Müxtəlif fiqurlar, tamğalar, çox sayda keramika nümunələri. İçəri şəhərə üst tutanları bu evə cəlb edən də məhz bu sənətkarlıq nümunələridir. Salam bey, salam. Merhaba. Nerede gelmişsiniz? Türkiye, İzmir. 4 elementi bilmeye lazımdır mütlak. Bu mütlaktır. Buraya girişimizde kapıdaki mozaikleri, kil figürlerini görünce çok dikkatimi çekti. Ayaklarım beni buraya getirdi. Burada da ilk dikkatimi çeken şey birbirine geçmiş desenler. Damgalar, semboller, mozaiklerin hepsinin ayrı bir anlamı var. Burada hem ince fikirleştim, hem felsefi, hem de duygularım çok kabardı. Ya burayı Türkiye'ye döndüğümde herhangi bir dostuma tavsiye ettiğimde hani Bakü'ye gelip mutlaka görmesi gereken, bulunması gereken ve tanışması gereken biri olarak da Mir Teymur Bey'i mutlaka her mecliste dile getireceğim. Mir Teymur Məmmədovun ərsəyə gətirdiyi bu incəsənət nümunələrinin xammalı isə dağlardan gətirdiyi gildi. Rəssam bu sənət əsərlərini müxtəlif növ gillərin qarışığından istifadə edərək yaradıb. Bir neçə mərhələdən keçərək hazırlanan əl işlərinin hər biri incə zövqün, böyük zəbrin və yüksək peşəkarlığın nəticəsidir. Burada fəlsəfədir, böyük fəlsəfə, o da bağlıdır bizim türkçülüyünə. Türk xalqlarının tarixinə bağlı və hər şey, baxsız görəcəksiniz ki, burada tanrı rəmzləri var, tamqalar var. Keramika kimyədir, fizikadır, sonra teoretik mexanikadır, sonra onu bilmək lazım hamısını və fəlsəfədir, hər şey bilmək lazımdır. Bəli. Və ən qədim peşələrdən biri keramikadır. Keramikla məşğul olan xalqlar avtoxton xalqlardır. Deməli, burada böyük siyasət var. Biz gəlmə deyirik. O bizim torpağımızdır, bizim suyumuzdur, bizim odumuzdur, bizim alovdur. Rəssamlıqla yanaşı etnograf kimi də fəaliyyət göstərən Mir Teymur Məmmədov türk xalqlarının qədim tarixini araşdıraraq onların mədəniyyətini, dilini, əlifbasını, dünya görüşünü öz əl işlərində əks etdirir. Muzeydə tarix, fəlsəfə və digər mövzuları əhatə edən çox sadə əl işləri görmək mümkündür. Məsələn, burada Xocalı faciəsi əks etdirilib bu maketdə və ona toxunduqda çıxan səs isə Xocalı harayının carçısı olduğu bildirilir müəllifin fikrincə. Kiçik yaşlarından tip və incəsənət arasında seçim qarşısında qalan Mir Teymur Məmmədovu rənglər özünə cəlb edib və o, bu gündə sevdiyi sənətlə məşğuldur. Ömrünün 25 ilini də məhz bu evə həsr edib. Ruhən içəri şəhərə bağlı olan sənətkarın əsərləri elə içəri şəhərində bəzəyinə çevrilib. Bu yaxın günlərdə başlayacağım o küçə fasadlarında qutarım və bu ev gedici Guinness kitabına gedəcək. Mən çalışıram ki, danışığı keçirdim keramikaya. Söhbəti, bunun ruhu, bunun konstruksiyasını necə çevirmək olar keramikaya? Və mən çalışıram ki, bunu çevirim keramikaya. Rəssam bu sənətə maraq göstərənlər, keramikanın sirlərinə yələmək istəyənlər üçün ustad dərsləri də keçir. İşin incəliklərini tələbələri ilə bölüşür. Çünki bu sənətin yaşadılması onun ən böyük istəklərindən biridir. Rəngarəng, qeyri-adi elementlərlə zəngin olan bu ev muzeyində demək olar ki, bütün əsərlər üzərində bu cür tamğalar görmək mümkündür. Bu isə müəllifin adının simvoludur. Bundan sonra da min illər boyu istifadəyə yararlı olan bu sənət nümunələrinin, keramikaların toplandığı ev gələcək nəsillər üçün tarixin gil yaddaşı kimi qalacaq. Gülnaz Hacıyeva, Emin Tağıyev, Sevgi Əlizadə, Xavər Zayrova, Mədəniyyət Xəbərləri.